Sponsorlar 175 yük daşıma və evakuasiya xidməti. İlğım, ədviyyat möcüzəsi. Havaların isinməsi yay mövsümü ilə əlaqədar olaraq xəstələrin verdiyi sualların içərisində çimərlik zamanı havuzlarda islak alt paltarla oturmaq zərərli midir? Bu suallardan biri ilə qarşı-qarşıdayım. Belə ki, havuz yerlərində ümumiyyətlə əvvəlki videolarımda da dediyim kimi xlorlu su mühiti vajen ortamına pis təsir göstərir. Buna diqqət eləmək lazımdır. Islak qalmaq, alt bölgənin islak tutulması vajinal yolla keçən infeksiyaların riskini artırmaqda və genital mikrobların axıntıların artmasına səbəb olmaqdadır. Məsləhətdir ki, genital bölgədə islak mayolarla uzun müddətli oturmamaq, qısa müddətdə quru olmaq daha uyğundur.